Salam, akşamınız xeyir əziz tamaşaçılar. 21 iyun sizi Alanya'nın mərkəzindən salamlayıram. Mən sizə bugün Alanya'nın mərkəzində yerləşən çox böyük əşya bazarını göstərəcəm. Türklər bazara çarşı deyir. Yəni bura Alanya turistik yeri olduğuna görə burada çox böyük bir əşya bazarı var, çarşı var. Saat hal-hazırda akşam 9-dur. Yeməkdən sonra insanlar gəzməyə çıxıblar, alış-verişə çıxıblar və bu əşya bazarına baş çəkirlər. Buranın əşya bazarının böyüklüyü hardasa bəlkə də 5-6 stadion boyda, futbol meydançası boyda olar. Yəni çox böyük bazardır. O tərəfdə keçən videoda göstərmişdim, Barlar sokağı yerləşir. Biraz arxa tərəfdə yat limanı, yaxtaların olduğu liman yerləşir. Bura isə Alanya'nın çarşısıdır, əşya bazarıdır. İndi isə əşya bazarının içi ilə gəzərək əşya bazarı ilə tanış olacaq. Yuxarını belə gözəl düzəldiblər. İnsanlar burada şəkil çəkdirir, turistlər şəkil çəkdirir. Hamının xoşuna gəlir. Bu əşya bazarında hər şeyə rast gəlmək olar. İstədiyiniz hər şeyi ala bilərsiniz. Suvenirlər, qızıl əşyalar, pal, paltar, geyim, yəni burada hər şey var. Axşamlar burada çox insan olur, yaxşı ticarət olur. Bu bazarın bir yarı tərəfi isə yuxarıda Atatürk caddəsi var, böyük ana yol, ana yolun o tərəfidir. Yəni bazar o qədər böyüdür ki, bir hissəsi yolun bir tərəfində yerləşir, dəniz tərəfdə, digər tərəfi isə içəriyə doğru, yuxarıya doğru qalxır. Burada dondurma, meyvə şirələri satırlar. Çantaların olduğu bölmə. Bir sözlə, yolunuz Alanya düşəndə, axşam Alanya çarşısına baş çəkməklə həm gəzmiş, istirahat etmiş olarsınız, həm də alış-veriş etmiş olarsınız. O küçə isə Barlar sokağıdır. Bundan öncəki videomuzu izləyənlər görüb, Barlar sokağı, həyat orada saat 12-dən sonra başlayır və əyləncə saat 3-ə kimi, 2-ə kimi davam edir. Burada gözəl bir restoran da var. Bu dükanda isə suvenirlər, hədiyəliklər, bir çox maraqlı əşyalar, lokum, şirniyat satılır. Kaya tekstilə aid olan hər şey bu dükanda var. Burada daha böyük çantalar. Bəli, əziz tamaşaçılar, Alanya'nın çarşısı çox böyüdür. Mən sizə göstərdiyim sadəcə bir cərgədir, yəni haradasa 400 metr, 300 metr yol gəldim. Bir tərəfini göstərdim Alanya çarşısının. Halbuki Alanya çarşısının, məsələn, daha bir yol buradan Atatürk caddəsinə doğru gedir. Haradasa 400-500 metrə, yenə solda, sağda cürbəcür dükanlar, mağazalar. Bir sözlə, Alanya çarşısı çox böyüdür.
ve lazım olan her şey burada satılır. Burası ise bütün o küçelerin birleştiği yerdi. Orada balaca fontan var. Bu fontandan o yol Barlar Sokağı'na gedir, o yol yaxtalar olan limana gedir. Burası ise içeri çarşının içidir artık. Böyle tamaşaçılar, Alanya çok güzeldir. Hamınızı Alanya istirahate davet edirik. Ve Alanya'da daimi kalmak, yaşamak, mənzil sahibi olmak isteyenlere ise her cür kömeli edə bilərik. Əlaqə saxlayın. Ve bizimle kalın. Sağ olun, var olun, gelen görüşlere dek.